Bakıda keçiriləcək 1-ci Avropa oyunları zamanı Azərbaycana gələn turistlərin üz tutacağı məkanlardan biri də qədim İçəri şəhər olacaq. Bəs Dövlət Tarix Memarlıq Qoruğu bu möhtəşəm tədbirə necə hazırlaşıb? Bununla bağlı hazırladığımız reportajı təqdim edirik. 1-ci Avropa oyunları zamanı qədim şəhəri gəzməyə gələn əcnəbi turistlər məlumatsız qalmayacaqlar. İçəri şəhərdə onun tarixi ilə tanış olmaq üçün 20-yə yaxın məlumat məntəqəsi yaradılıb. Bu məntəqələrdə turistlərə bir çox xidmətlər təklif olunur. İlk növbədə buradan audio bələdçilər əldə etmək mümkündür. Audio qidlərə Azərbaycan, Rus, İngiliz, Fransız və İspan dillərində məlumat daxil edilib. İndi mən bu audio bələdçi vasitəsilə qədim şəhəri gəzməyə çıxıram. Bunun köməyindən istifadə edib buradakı tarixi binalar, muzeylər, məscidlər, hamamlar və digər tikirlər haqqında ətraflı məlumat ala biləcəm. Əladır. Əcnəbi qonaqların asilə vaxtının səmərəli təşkili üçün içəri şəhərdə həyata keçirən layihələrdən biri də elektromobillər vasitəsilə turların təşkilidir. Belə elektromobillərdən istifadə etməklə qonaqlar qədim şəhəri çox asanlıqla gəzə və məlumat əldə edə bilərlər. Əcnəbi qonaqlara yardımcı olmaq üçün 1-ci Avropa oyunları zamanı İçəri şəhərdə könüllü tərcüməçilər də fəaliyyət göstərəcəklər. Bundan başqa qoruq ərazisində müxtəlif tədbirlər keçiriləcək. Bunlardan biri də ənənəvi Qız Qalası Beynəlxalq İncəsənət Festivalıdır. Bu il artıq 6-cı dəfədir bu festival keçiriləcək və çox bu illər ərzində çox populyar bir beynəlxalq səviyyədə çox populyar bir tədbirə çevrilmişdi. Biz artıq ötən illər ərzində 60-dan çox ölkəni əhatə edə bildik və 100-dən çox rəssam iştirak etdi, 60-dan çox ölkəni təmsil edərək. Bu il festivalın tarixləri bir qədər oyunlara yaxın çəkildi və inşallah 11-14 iyun tarixlərində həmin festival keçiriləcək. Qoruq ərazisində turistlərə müxtəlif turlar da təklif olunacaq. Bunlar vasitəsilə qonaqlar qədim şəhərdə Qız Qalası və Şirvanşahlar Sarayı muzey kompleksi, arxeologi və etnografiya sərgisi, miniatür kitab muzeyi, Vaqif Mustafazadə, Tahir Salahov və Kamil Əliyevin ev muzeyləri ilə tanış ola biləcəklər. 1-ci Avropa oyunları zamanı bu mədəniyyət ocaqlarının fəaliyyət saatının artırılması da gözlənilir. Muzeylərdən əlavə İçəri şəhərdə müxtəlif qalereyalar və sərgi zalları fəaliyyət göstərir ki, turistlər burada rəssamların, heykəltaraşların, tətbiqi incəsənət ustalarının əsərləri ilə tanış olmaqdan əlavə bəyəndikləri əsərləri əldə edə biləcəklər. 1-ci Avropa oyunlarına 40 gündən artıq müddət qalsa da artıq qədim şəhərə turist axını başlayıb. İkinci gündür ki, ailəmizlə şəhəri gəzirik. Hər şey çox gözəldir. Əla şərait yaradılıb. Burada olmaq çox xoşdur. Mehriban insanlar, dadlı yeməklər. Çox gözəldir hər şey. Şəllinin qeyd etdiyi kimi, ikinci gündür şəhəri gəzirik. Bakının gözəlliyindən doymaq olmur. Yaxşı ki, atam bizi bura gətirdi. 1-ci Avropa oyunları zamanı Bakıda olacağımıza sevinirəm. Mən Bakılıyam. 90-cı illərdə buradan Kanadaya köçdüm. Bu müddətdə doğma Bakını yenidən görmə imkanım ancaq indi yaranıb. Şəhər inanılmaz dərəcədə dəyişib, yenilənib, möhtəşəm olub. Hiss olunur ki, dövlət onun inkişafı üçün böyük səylər sərf edir. Bu çox gözəldir. Şəhəriniz olduqca gözəldir. Bura haqqında əla təəssüratlarım var. Çox bəyəndim Bakını. Turistlər üçün gözəl şərait yaradılıb. Bakıya ilk dəfədir gəlirəm. Rəfiqələrimlə şəhərlə tanış oluruq. Buranın şərq və qərb memarlığının sintezi bizi çox təəccübləndirdi. Bakıda dəniz kənarı bulvarda gəzdik, alış-veriş etdik. 1-ci Avropa oyunları zamanı İçəri şəhərin ərazisində yerləşən 5, 4 və 3 ulduzlu otellər, kafe və restoranlar da gücləndirilmiş rejimdə çalışacaqlar. Turistlər bu restoranlarda Azərbaycan mətbəxinin çeşidli və ləzzətli xörəklərini dadmaqla yanaşı, milli musiqidən zövq ala biləcəklər. Qədim şəhərin özünə məxsus çay ənənələri də var. Burada turistlərə 60 növ çay təklif olunur. Bütün bunlarla yanaşı küçələr boyunca əl əməyi olan məhsulların satışına da diqqət artırılıb. Günel Habilqızı, Qurban Hüseynov, Xəbərlər. Ermənistanda